Karantin ümumiyyətlə yoluxucu infeksiyaların yayılmasının qarşısını almaqda hələ orta əsrlərdən tətbiq olunan bir metoddur. 30 gün, 40 gün çəkən bir metoddur ki, yoluxucu xəstəlik yayılmasın. Bütün dünyada da elə bu cürdə davam elədilər. Elə ölkələr oldu ki, ümumiyyətlə karantin tətbiq eləmədilər. Məsəl üçün Belarusiya. Məktəblər də işlədi, universitetlər də işlədi, müəssisələr də işlədi. İndi aradan bir il vaxt keçib. İnsanlar statistikaya baxır və baxır görək hansı ölkə daha doğru addım atıb. Bizim yerimiz Belarusiyadan yuxarıdadır. Covid-ə yoluxmaq sayına görə. Buradan belə nəticə çıxır ki, sərt karantin rejiminin tətbiq olunmasının heç bir effekti yoxdur. Tam mənasız, lüzumsuz bir şeydir. İnfeksiyon xəstəliklərin yoluxmasının qarşılanmaq üçün bir qızıl qayda var. Mümkün qədər tez ocaq xəstə aşkar olunmalıdır və dərhal da dərmanla təmin olunmalıdır. Bugün Azərbaycanda dərman məsələsi problemdir. Xəstələr dərman tapa bilmirlər. Qarabazarda var, özdə kifayət qədər yüksək qiymətə. Dərman biz görmüşük ki, aptekələrdə satılan şeydir. Aptekələrdə yoxdur. Ümumiyyətlə, bugün müalicə paketi mən bilənə görə ancaq imtiyazlı ailələrə verilir, hər kəsə verilmir. Yəni, insanlara müalicə paketinin verilməsi belə dayandırılıb. Müalicə paketinin tərkibində var, müəyyən vitaminlər var. Bu hansı ki, koronavirus ağır keçən, yaxud da orta ağır keçən xəstələrdə əhəmiyyət yetərincə daşımır. Bura lazımdır mütləq antiviral dərmanlar qoymaq və qan duruldurucu dərmanlar qoymaq. On gün əvvəl məndə birdən-birə qızdırma oldu, temperatur oldu və bu demək olar ki, bir gün mən ağır vəziyyətdə yatdım. 3-4 gündən sonra birdən hiss etdim ki, iyi bilmə xüsusiyyəti məndə itib. Mən dərhal 103-ə zəng etdim. Gün ərzində 2-3 dəfə ardıcıl olaraq 5-6-7-8 dəqiqə bəzən ancaq musiqi dinlədirdilər. Həmin ərəfədə 814-də də zəng etdim, yenə də yeni qaydada. Və bu neçə gün ərzində heç mən düşə bilmədim. Artıq 10 gün tamam olub. Nəhayət ayın 16-sında 814-də düşə bildim. Xeyli musiqi dinlədikdən sonra. Ad familiyanı qeyd edəndən sonra, dedi, yönləndirəm Nərmanov rayonundan. Nərmanov rayonundan da qeydiyyat götürəndən sonra mənə bir nömrə verdilər. Deyirlər, biz ona deyəcək, sən özün də zəng elə. Amma mən zəng elədim 2 dəfə. Cavab verən olmadı. 8-14-də də zəng edəndə demişdim ki, yəni test, yəni əvvəldən bilirdim, pulsuzdur, deyirlər, hə, pulsuzdur, test gəlib götürəcəklər. Amma gələn olmadı. Mənim imkanım yoxdur ki, özəl klinikalarda gedib test verəm. Testlər pulsuz olmalıdır. Özəl klinikalarda 100 manata test aparmaq nə deməkdir? Pandemiya dövründə yaşayırıq. Testlərin cavabı olduqca gec gəlir. Bugün COVID-ə yoluxmuş xəstə analiz verirsə, 3 gündən sonra gəlib analiz götürürlər, 1 həftədən sonra da cavab verirlər, o vaxt ki, artıq xəstə sağalıb, ya da ki, ağırlaşıb. Bu sistemlə, bu cür təşkilatçılıqla mən belə görürəm ki, biz ömrümüzün sonuna qədər karantin rejimində oturacaq.